Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Trigin Tasarptam kanalında Ghostwire Tokyo seriyasına baxırsınız. Mən Qəzənfər və qaldığımız yerdən davam edirik. Bu nə dala? Bu niyə zibillikdədir bu heykəl? Nəysə, Zatoyunda 32-dir gücümüz. Soğur görüm. Ümid edirəm ki, duaların eşidirlər bizim KK bizə dedi. Sağ olsun. KK yaxşı oğlandı. Nə olsun ölüb. Yaxşı oğlanla bir tez ölür də, brad. O bir memini, o bir Nəsə, zarafat bir yana belə bir deyim var ki, Tanrı yaxşıları daha tez aparır. Ona görə də ayda, oyunda niyə belə kədərli və ibrətamiz şeylərə keçsəsi olduq riski? Davam edək. Deyəm, biz burada axırın zəfə yan görəv var idi. Yan görəvə getmək istəyirdim. Dedim, yan görəv eləyim. Ondan sonra da süjet xəttinə davam edərik. Aha, bura mən nah girərəm. Onu ora girmək üçün birinci orada məbəd var. Gedək məbədə, məbədi təmizləyək. Daha doğrusu qapıları, darvazaları. Köçür. Oğraş da bir xaricə pul göndərir səni. Ruhları köçürürsən o birisi dünyaya. İndi gözlə. Mənim səviyyəm qalxıb. Mən 30-cu 30 xalım var, 7-ci səviyyəyəm. 30 xalım var deyə mən burada nəsə eləməliyəm. Daha doğrusu nəsə almalıyam. Glide-ın Glide 2 saniyədə, 3 saniyə qədər uzat, 5 saniyə qədər. Bu bizə lazım olacaq havada fırlandığımız vaxt. O, bu lazım idi bizə. Rəqib nüvəsini çıxarmaq sürətini azalt. Bir də bu da lazımdır. Nüvəsi daha çox görünür. Yəni sırazı itmir. Çıx görmə. Ha, deyən səviyyəm nətər qalxdı mənim. Hə, qalxdı da, hə. Prosta qalxdı. Heç nə vermədi. Elə bütün qalxdı səviyyə dedim. Necə oldu ki, mən güc açdım və səviyyə qalxdı öz-özünə. Burada mən ruhlar görürəm. Mənə maraqlıdır, ora arasa girə bilərəm, yoxsa binanın arxasındadırlarmı? Yol üstü açardıq ruhları. O da ki, deyəsən, heç lazım olmayacaq. Götür görüm. Burada şey var. Qızıl. Pul, pul. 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 Ancaq pul. Yox, yaxşıdır. Gedək. Burada da nəsə yenə uçan yemək var. Bu arada, bu bənövşəyi yeməklərdir. Bənövşəyi yeməklər nəsə əlavə boost da verir. Keçən dəfə təsadüfən bənövşəyi yeməyin birini yedim. İstəmədən. Gördüm ki, müdafiəyə boost verdi. Bunları qırmağın əslində mənası yoxdur. Mən niyə bunları qırıram? Yəni, çünki bunları qırmaq yerinə saxlaya bilərəm. Rəqiblərin zadına döyüşəndə. Brat, bəlkə bir paska sigaret alasan? Deyir, bir paska sigaret də aldı, nə olar? Deyir, niyə? Deyir, mən özümə görə istəyirəm də. Key-key. Deyir, mən sənə görə sigaret çəkəs deyirəm. Ayda, nə zor pişikdir. Bu pişikdən bir dənə özümə istəyirəm. Mənim üçün problem yoxdur ruh olmağı. Tək olsun. Gönə zordur. Bir şey hər dəfə bizə deyir ki, aa, nəsə almaq istəyirsən, amıq. Alaq, 6000. Ox, ox da alaq. Neçədən ala bilirik? 3 dənə. Al, getdik. Yemək, it yeməyi varımızdır. Dangolar falan. Buna baxın, bu 300-dür. Bu 192-si də eyni qaldırır. Mən onda bundan niyə almayayım ki? Ha, bir zədənədir burada. Ha, hərəsindən bir zədənədir ona görə. Yaxşı, moçidən də götür. Moçi nədir? Ha, moçi şirniyyatdır. Düyü unundan düzəlir. Mikrodalğalı soba düz dedim də. Hə, mikrosoba demək istəyirdim. Mikrodalğalı soba kimdə varsa yoxlaya bilər düzətməyi. Çünki soba ilə bişirmək daha rahatdır onu. Mən düzətməmişəm, amma planımda var. Bir dəfə düzəldib yoxlamaq. Bəlkə onu da blok kimi paylaşım kanalda. Niyə də yox? Aha, buradan yuxarı çıxmaq lazımdır mənə. Yuxarı çıxmaq üçün də aha, oğraşları görürəm.
Mən sizdən qorxum yoxdur. Taxta gəlin stealth zat keçəsi deyiləm. Görək güclənmə faydası oldu mu? Güclənmənin. Durdamıq. Ha. Nüvəsi niyə işləmədi bunu? Mən nüvə çıxartmaq istəyirdim. Qırmızı tether, tether nə də ether. Ethereum, qırmızı Ethereum kristalları. Aha, 100 dənə ruh çıxartdıq. Yaxşı, doldur. Başqa burada nə var? Aha, baga düşmüş maşın idi. Burada bu var. Burada da var, amma burada adam da var yanında. Çıxar. Ha, gördünüz? Nüvə daha sürətli çıxır indi. Əvvəl gec çıxırdı, indi daha sürətli çıxır. Bir səviyyədə artırsaq onu, daha tez çıxsa, vəbşə süper olar. Qaldır görün biz amıq. Yaxşı gəldim bax. Gliding'in sürətində artırmışıq, ona görə daha çox fırlana bilirik. Uça bilirik də, doğrusu fırlanmaq nədir? Daha çox uça bilirik. Hə, salam amıq. Gördünüz? Gördünüz? Ohoho, nə zor da la. Çox sürətli çıxdı. Aha, böyük darvazalar, böyük darvazaları təmizləmək. Aha, bir neçə dənə kiçik darvaza var, onları açmaq, çıxarmaq lazımdır. Deyən, harada? Hə, bir dənə də var. Hop! Gördünüz? Nə sürətli çıxartdı. Hə, çək görüm ruhları. Bu ki... Bu da 3. Qabaqda belə başa düşürəm darvaza var, böyük. Hansı ki təmizləməliyik. Aha. Zordur zor olmağına. Amma hələ ki lazım deyil. Çünki yan missiya var, yan görev var. Onu tamamlamaq istəyirəm sonra. Oh, heykəl. Amma heykəldən əlavə gəlir bura bir dənə. O belə. Bu da heykəl. Dua elə. Buna var, mənə çöndü baxdı. O qıraş. Ümid eləyirəm, o bizə kömək eləyəcək. Ümid eləyirəm, mən də deyir. Kim? Kim kömək eləyəcək sizə? Məbəd yoxsa dostu bunun? O, işə yaradı. İşə yaradı, iş üstünə çıxmağa ehtiyac olmadı. Deyəm, biz hə, yan görəvə gedirdik. Yan görəv də buradadır. Amma burada uçan yeməklər var. Onları da qoy götürüm. Bu bir. Ah, daha çox daşıya bilmirəm. Kədərli, çox kədərli. Yeməklərdən bəlkə belə eləyək. Yiyə də bilmirəm. Neysə, yaxşı. Yiyə bilmirəm yeməyi. İstə gələk də doludur yeməyim. Ayda, mən bunu gələk gücləndirərdim ev vaxtında. Aç görün bunu. Bunu gərək gündüzləndirərdim vaxtında. Burada belə bir şey var. Va burada. Daşıyan yeməklərin sayını 5-ə qaldır. Növbəti dəfə onu eləyərəm onda. Çünki belə yeməkləri saxlamaq israfçılıqdır. Gedək. Oyun resursuna israfçılıqdır da. Aha. Mənim balaca jaşiki varaşikim itib. Jaşiki varaşik nədir? Ona görə də burada qalmışsan elə, o birisi dünyaya gedəmirsən. Hə, düzdür. Hə, balaca jaşiki laşaşiki onu tapmalıyıq, deyir. Onu kim tapsa bəxti gətirəcək. Aha. Ola bilər ki, deyir, qonşu uğurruyub da o laşiki jaşaşiki. Laşiki jaşaşiki nədir bu arada? Alt yazını oxuyuram. Deyir balaca... Aha, nəsə bizə verdi. Nə verdi? Duzlu krekerlər.
Jaşki var aşkı sevir onu. Jaşki var aşkı tapmalıyık. Jaşki var aşkı nedir belə? Jaşki var aşkı. Neyse Jaşki var aşkı hardadır? Jaşki var aşkı. Neyse ben ona var aşkı diyeceğim. Var aşkı. Jaşki var aşkı hardadır? Gözler. Etrafta neyse var maraqlı. Yox. Var ya aslında bu arka tarafdadır. Birinci koy Jaşki var aşkı tapaq. Evde içeride dardasa. Nəsə ağlayır. Ama nəsə ağlayır və o deyəsən ağlayan Jaşki var aşkı. Mən elə bildim pişikdir Jaşki var aşkı. Sən demə Jaşki var aşkı pişik zat dermiş. Başqa bir şeymiş. Hələ ki bilmirəm nədir. Gözdə ağlama. Yeməklərini doldurum. Hiç xoşuma gəlmir ha. Aha. Neyse deyir ki ev yəsinin gündəliyindən bir kağız deyir ki mənim borcum az olardı əgər Jaşki var aşkı məndə olsaydı ama o paxıl donuz vermir mən ona. Qəribədir Jaşki var aşkı nədir gedək görə Jaşki var aşkı kimdir? Nənəm hanı deyir. Ayda deyir. Kədərlidir. Ağlama səni nənənə qaytararıq. Mən evə getmək istəyirəm. O harda ola bilər? Ola bilər hardasa evdədir. Gəl onu tapaq. Tapacaq gec-tez. Bağlıdır. Açar tapmaq lazımdır. Tapmağına. Nah açar tapdım mən indi. Mən hardan açar tapım? Jaşki var aşk. Gedək görə hardadır Jaşki var aşk. Bu nədir? Axmaq Jaşki var aşkı yata bilmirəm onun ağlamağından. O məncə başımı xarab eləyib. Nə verir? 3 aydır bunu götürmüşəm və heç nə olmur. Varlı deyiləm, heç nə olmuyor. Nəysə, deməli tema nədir? Ev sahibi adamın Jaşki var aşkısını uğurladı. Jaşki var aşkı da sən demə elə bilirdi ki, uğur gətirir, pul gətirir. Uğurlayandan sonra 3 saat keçib ama hələ də heç nə olmadı. Kim onun xətirinə dəyibsə layiq deyil. Kendama, layiq deyil. Bağışlanmağa. Hardadır Jaşki var aşkı? Tapdıq onu. Araşdır. Neyse burada altar olmalıdır. Açıldı. Ooo, gör nə gizlədi be. Bir dənə altar gizlədib bildiyin yekə. Bunu açmaq üçün nə var onun içində? Evin birinci mərtəbəsinin planı. Burada gizli otaq var deməli. Gizli otaq var deməli. Gözlə bilmədim ama hansı tərəfdədir. O! Jaşki var aşkı buralarda. Gedin buradan. Oğrular. Mən onu məndən götürsə bir də cəhd edin. Oğru budur bizə oğru deyir. Qaytar onu kişiyə. Mən çoxdan da bu Jaşki var aşkını istəyirdim. O mənimdir, mənimdir. Ona öləndən sonra da cındır pul haqqında fikirləşir. Peçat çağır onu şeylə. İtir. Yox elə. Aha belə elədim. Düzmə elədim. İyi belə. Diget. Mən paxıl insanlar görmüşdüm ama bu işə abartmadı da yani. Neyse duzlu krekerlər koymak lazımdır. Gel koyduk. Kimdir bu Jaşki var aşkı? Sen indi azadsan. Çok sağ ol. Все. Budur Jaşki var aşkı.
Gördüm, bəxtimizi gətirmədi. Arvat deyir daxı bəxt gətirir, Jaşki var aşkilər. Jaşki var aşkı zad nədir la? Belə deyim sizə, Yapon mədəniyyəti çox maraqlıdır, həqiqətən də belə. Qəribə ruhlar var, qəribə varlıqlar var. Yəni mifologiyası çox zəngindir və çox maraqlıdır. Aha, Jaşki var aşkı arvadın arxasındadır. Arvat deyir, qoca kişidir. Amma tərcümə eləyəndə, rus dilində tərcümə eləyəndə nənə kimi tərcümə eləyir. A, nənədir də hə. Ağlasa sən bəxtin gətirməyəcək, incitmə qızı. Deyir, şadam ki, ona kömək eləyə bildik. Sənin köməyin olmadan eləyə bilməzdik də, çox sağ olun. İndi rahat çıxıb gedə bilərəm o bir dünyaya. Vso, Jaşki var aşkı, azadsan. Sən də çıx get. A, güc əldə elə. Nə gücdür o? Magatama. Adi güclərə, güclərdən əlavə, adi ruhlardan əlavə olaraq sən yokai əmə bilərsən, sora bilərsən. Hansı ki sənə Magatama verəcəkdir. Magatama skill menüda yeni bölmələri açmaq üçün istifadə olunur. Deyəsən bildin Magatama nədir? Deyəsən bildin Magatama nədir? Gözlüyün göstərəcəm indi sizə Magatama nədir? Magatama nə üçün istifadə olunur ümumiyyətlə? Magatama, baxın, burada fikir verin, bu balaca şeyləri görürsünüz. Magatama lazımdır bunları açmaq üçün. Mən keçən dəfə baxmışdım, Magatama nədir deyə bilməmdim, ilişib qalmışdım. Və məsəl üçün, burada bunu açıb bunu eləmək olar ki, daha sürətli nüvələri parçalasın. Bu nədir ya, bu arada bilmirəm. Və ya, buralarda Magatama var. Belə deyim də, ən yuxarı gücləri açmaq üçün Magatama lazımdır. Məsələn, burada nə lazımdır Magatama? Burada bunun üçün lazımdır. Bilmirəm, çox güc açmamışıq. Ona görə hələ ki, Magatama zat işlətməyəcəm. Daha faydalı, mümkün qədər faydalı şeyə xərcləyərik. Ayda, anqırtı səs mənim bezdirdi. Ha o. O öldürmək olar onu. Uç buradan. Yox, olmur. Sarı eter kristalı nə verir mənə bilmirəm hələ ki. Bəlkə də demişdi, yadımdan çıxıb. Pul ver görün mənə, nə var burada? Hə, açmaq olmur bunlar, bunlar da açmaq olmur. Aha, buralarda nə var? Burada bir dənə bu var. Bu da belə. Yaxşı, yaxşı, yaxşı. Buralarda əslində bir şey yoxdur, toplanacaq, boş vaxt itkisidir. Ondansa gedəyim məbədin qapısını açaq. Mən bunları belə öldürməyə xoş gəlir. Stels yox. Stels biraz nəsə zəifçilikdir. Vso. Bu belə açılır. Sürətli şəkildə. İt görürəm orada. Burada yemək. Burada da yemək. Burada nəsə qapını döyürdü bu. Maraqlıdır niyə? Orada nəsə uçur. Pişik. Mağazin. Salam mələk. Ha, bundan alışveriş eləmişik. Hələ xiyarı zadı qalıb burada bunun. Kataşiro. Kataşirodan 2 dənə dalaq. Çünki yaman istifadə olunur da. İndi 20 dənə varımızdır. İndi 20 dəfən ruh doldura bilirik. Ladna, ladna. Gəlin bunu boşaldaq ruhları. Yerdə olmamış. Həm də ki, xalımız artsın. Bu XP xalımız, səviyyəmiz qalxsın. Uçur. 4600 xal. Transfer elə ödənişi. Vso, getdik. 9000 dənə ruh ötürmüşük. Səviyyəm qalxdı, qəşək. Gəl belə bura. Mən burada bir siz 10 xal verdi. Mən burada bunu artırmaq istəyirəm. Daha çox yemək daşıya bilək deyə. Hərəsən nə yoxsa 3 sənə tez də olacaq.
Neyse deyir, bacarıq çox olmur da, yəni limiti yoxdur bacarığın. Bizə nəsə bonus verdi, amma tez keçdi deyə baxmadım. Тут явно есть чужаки. Так откуда же мне было знать? У тебя теперь есть призрачное зрение. Оно подскажет, где есть чужаки, откуда берется туман. Ha, neyse deyə buralarda yad ellilər var dəqiq olaraq. Oy da, nə qəşə heyvanlar var burada. Ha, deyər axtardığım bir şey var. Pulsuz işləmirik deyər, nə axtarsan? Deyəsən, pişik sənə ödəniş eləsin. Ha, deyər ki, mən sizin problemlərinizi sizə ödəniş eləyəcəm də qarşılıq, kompensasiya eləyəcəm, söz verirəm. Ha, işləyəkmi deyər, nə istəyir? Daruma istəyir, bir də bunu istəyir. Sat. Ha, deyir nekamata relik. Ha, nekamatalar xüsusi şeylər axtarır, əşyalar. Əşyaları tapıb gətsəz pul verir. Bax görürsüz. Və bonuslar da var. 3 dənəsini ödəsəm kataşür verəcək 3 dənə. Paltar falan verə bilər mənə. Darumamız var. Darum ona sat getsin. Bir də bu var. Qəşəy. Burada da nə qədər şeylər var. Bunu belə eləyək. Ya yox, eləməyə ehtiyac var. Buna bax. Pişik maskanı taxıb oynadır. Ay Allah. Ay Allah. Gözdə yaxşı. Başqa nə var burada? Burada da pişik var. Ha, nədir? Yemək var. Tayyaki. Bu, mən elə bildim ki, bu pişiklər üçün şeydir. Yem. Amma deyilmiş. Olsaydı zor olardı. Sən nə satırsan? Karagi. Gəl, hərəsindən yemək alaq da. Pulumuz çoxdur onsuz da. Nə zordur ala. Gəl, nə zordur ala. Pişiklərdən yemək alalım prosto gəlib. Hə, sən nə istəyirsən? Bək yemək verək sənə. Deyir, ətrafda bu qədər pox baş vermişkən rahat yatmaq olmur deyir. Nə dədə sənin yaxşı başa çürənməsi. Bu nədir? Onun arxasında yemək var, götür. Bu nədir? Nəsə eləyə bilərəm burada? Yox. Yəni, burdakından aldıq, burdakından aldıq. Piso. Burdakından da aldıq. Burada nə var? Salam mələk. Aa, yox deyən alış-veriş eləmişik. Kataşiro hələ ki bəsdir. Pulumuzu çox dağıtmayaq. Onsuz da yeməklərə falan vermişik pullarımızı. Bizim KK dedi ki, sən artıq rəqiblərini bu görünüşlə görə bilərsən. Amma rəqibləri görməmiş. Burada hep şeylə də bir dəfə görüşüm. Burada nə var belə? Pul. Bura elə bil yarmarka fason bir şeymiş. Aha, it. Burada da nəsə məsləhət. İti sığalla. Ha, yuxu, ağıllı oxu. Al, yemək ye biraz. Yemək, it sevinir. Sakit ye, sakit, yavaş ye. So good, so good, necə möhtəşəm. Necə möhtəşəm. Necə gözəl, necə gözəl. Aha, qoy görə havanı qazır, pul çıxardır biz indi. Öpürəm, nə qədər verir? 910. Belə çıxır ki, sərf eləyir. Xeyirdəyəm çünki. Yaşıl çay. Miso sup. Varım da əslində, almağın mənası yoxdur. Aha, nəsə olan kimi bizim ruh da sırası panikaya düşür. Həyatından bezmisən, qayıt. Aha, burada rəqiblər var. Zordur ki. Digit. Digit. Ha, stealth-la keçə bilərəm bunları. Problem deyil. Harada imkan var, stealth-la keçək. Mənə heç problemi yoxdur. Qarpız? Ha, yad elli qarpız. Paralel dünyadan qarpız. Zordur ki.
Bu nədə şamda, nədə bu? Şəngdi nədə? Aa, ox. Amma götürə bilmirəm. Yo, yaxşıdır. Deməli, ətrafda oxlar da tapa biləcəyik. Yəni, nəsə olsa ox almaya da bilərik. Pulumuz olmasa. Təmizdə görüm qapı darvazaları. Vəsio, darvaza təmizləndi. Bəs bura niyə açılmadı? Ha, deməli, hamısını açmalıyam sonra, hə? Yaxşı. Belə çıxır ki, hə, hamısını açmalıyam. Sonda gələcəm bura, nəsə verəcəm mənə, hə? Ya haradasa burada yer var. Nəsə, gedək baxaq, əgər açılmasa hamısını biz təmizləyəndən sonra, deməli, orada nəsə yer var. Öldürməli olduğumuz. Oo. Biraz stealth-na keçək, maraqlı olsun. Stealth həvəskarı deyiləm. Amma yenidir də. Bir dənəsi oradadır. O məni görür kimsə. 1, 2, 3. 3 sənə dəsində. Ət, durun, gəlin. Dur, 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 dalaşaq, dur, gəl. Sən də gəl, gəl. Gəl. Yo, növəsini dart. Qəşək. Ha, belə sürətli olmağı zordur. Qutarır gülləm. Ay, sağ ol, bu da belə. Wow, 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 wow. Qustu üstümə. İt qızı. Ha! Bunu heç görmədim. Diyan, ya, bu hardan çıxdı? Deyir, etir mənbələrini doldurmalıyam. İpsi o, doldurmanın da mənası yoxdur, hamısını qırdım, töyüktüm çünki. Hı-hı, yaxşı. Aç görün bunu. Burada pul var. Burada məktub. Burada yemək. Burada yenə kalendar, nəsə məktub. Burada nəsə kalendar, məktub. Burada da nəsə uğursuz il. Şeydi, nədir, bilməm nədir. Uğursuz ilin nə bilim nəyi. Vəsio, bunu da götürdük. Buranı təmizləməliyik. Təmizlə. Vəsio, buranı da təmizlədik. Nə qaldı? Yemək var burada. Bu nədir belə? Hə, bu da doldurur heç bir şey. Aha, gördülər məni. Gəlin, gəlin. Hey, Fox'dan deyir. İt kızına bak. Bir gülle ölür abi arada hele. Aaa! Tepiğine zada bak bunun. Mektepli kız formasında da vurduğu tepiğe bak. Gidelim. Gidək, gidək, gidək. Xüsusi bir taktika işlətmirəm. Mənasız görürəm çünki. Bu arada tez-tez can doldurmaq yaxşı bir şeydir. Çünki maksimal canımız hər dəfə artır. Götür. Bu nədir? Qızıl çay... şeyi. Kasası. Zor. Yəqin ki, onu da pişiyə aparıb verməliyəm. Təmizdə. Tori darvazaları. Bəli, bunun adı Tori darvazalardır. Və... Hoppa, ətrafda görünə qədim duman yayıldı. Zordur ki. Aha, sürətli... Deyən, sürətli teleportumuz var artıq.
Aha, yan missiya açıldı bir dənə də. Aha, qəşək. Deyən sürətli teleport ola bilirik deməli. Gözdə. Aha, G hərfini basmaqla keçə bilərəm. Güclü güc hiss eləyirəm. Burada nəsə var. Ətrafı gəz, nəsə. Aha, digər ətrafda çox güclü bir güc hiss eləyirəm. Çox böyük bir güc hiss eləyirəm. Ətrafa bir dənə bu baxışla bax gör nə var buralarda. Yaxşı, problem deyil. Biraz ruhları da yığım. Ətraf yaxında nəsə var. Nə var deyir, nəsə bir enerji toplanmağına, toplusuna oxşuyur. Orada giriş yoxdur, bura yaxşı yoxdur. Çək görüm bunda. Aha, buradan bura mən qayıdan varam təbii ki. Qayıtdım hə? Qayıtdım, bu oyun məni təcrübləndirməyə başladı. Dying Light olmasa bir Dying Light qədər parkur şeyləri var burada. O, bu nədir deyir? Omikuji effekti. Omikuji deyir ki, bəxt kağızlarıdır. Yaxşı ola bilər, pis ola bilər. Ona uyğundur, sənə təsir edir. Hər şey müvəqqətidir. Yaxşı. Bəxtimizi sınayaq, 200 verib. Yəni, yaxşı bir şey çıxa bilər, pis bir şey də çıxa bilər. Nə çıxdı? Nəsə, yaxşı bir şey deyir, hərəkət elə, şey olma, narahat olma və müvəqqəti buff verildi mənə, hey, heç bir şey. Okey, problem deyil, çox sağ ol. Onu bağladım, bilmirəm niyə. Burası bağladım. Nəsə, yedək. Güc hiss eləyir bizim adam. Yəqin ki, bu məbədin içində nəsə bir əşya var güclü. Ona görə. İt yeməyi. Yemək. Oy, bu nədir deyir? Təkliflər. Deyir ki, bura nəsə qoysan... Pul verə bilərəm, 100-500, 500 ver. Nə üçün dua eləyirsən? Daha çox Cizo heykəl üçün, axtardığım şeyi tapmaq üçün, pul üçün, SP üçün, dünya sülhü üçün, Cizo heykəli üçün. Dua elədim, amıq. Hə, təbii ki. Yaxşı mı dua elədin deyə? Bir dəfə elədim, so... Bir də eləyəmirəm, bircə dəfə. Yaxşı, orada seçimlərdə dünyada sülh var idi. Ya, prosto... Prosto onu eləmədim, çünki mənasız idi. 500 verəsən, bir də prosto sülh üçün dua eləyəsən, hə? Aha, Shrine Ed Warren. Deyir ki, bundan əvvəl 10 dənə Katashuru sifariş vermişdim, indi 15 eləmək istəyirəm. Ed, Ed də şeyin dostudur. KK-in. Həmin o ed. Bu nədir? Aha, bu nədir belə? Götür görüm. Hoppa, təzə güc. Qəşək. Bu nədir ola? Bizə lazım olacaq. Aha, alov. Nəysə, alov. Zor bir şeydir. Aha, elementlər arasında E hərfinlə dəyişirəm. Silahlar arasında da mouse-un təkərənlə, amma silah... Nə zor şeylər var, ola burada. Burada yan görəv var. Tanuki-dir bu, Tanuki nədir? Hey, pişt-dir, bura baxın. Başa düşürsünüz məni, hə? Zor. Hə. Qulaq asın. Ayda, bu nə ləhcə ilə danışır? Nə
Neyse dostlarımı tapmaq. Deyir dostlarımı köməklə tapmağa. Lost Tanuki, itmiş Tanuki da tap. Aha neyse itmiş Tanuki tapmalıyam. Yaxından Tanuki axtar. Yaxşı Tanuki ardadır yaxında. Aha. Burada. Ya yox. Az sahədə əşyalardır bu. Bu bilsiz nədir? Bir şeydən axı zakaz götürdük. Odur. Bir şeydən zakaz götürdük. Zakazın yeridir. Deyir ki, yəni o zonada ola bilər əşya. Yaxşı. Burada yan görev var bu arada. Görən hara gedib bu? Nə? Baxı, mənə kömək eləyin. Mən burada bir dənə kukla basırmaq istəyirəm. Aha, deyir ki, kuklanın lənəti var, saçı bitir. Tullayırdım, amma mənə qayıdırdı. Ənənəvi Yapon kuklasıdır, bacıma məhsus idi. Həmən kukla ola bilər, içində nəsə var. Məncə onu tapa bilərik energetik şeylə. Nə də zibilin adı. İzi ilə. Və görsən deyir o qəlbin şeyidir. İzi. Aha. Bilmirəm niyə posta örtürəm də yəni. Sən əvvəl it işləyirdin deyirdi, polis işləyirdin deyir, hə polis işləyirdim. Deyir, hardan bildim? Yox, deyir, ya deyinirsən ya da ki söyüş söyürsən ona görə. Zarafatın səviyyəsinə bax. Hə, hara getdi bu kukla? Deməli, burada belə maraqlı bir tema var. Başqa yol tapmalıyıq deyir, belə alınmayacaq. Yaponiyada belə bir əfsanə var ki, kukla var, hansı ki saçı bitir. Cansız bir kukladır, amma saçı bitir. O kuklanın əfsanəsinə bir göndərmədi, mən elə gəlir. Başqa bir iz tapmalıyıq, dedi. Tapmağına tapaq, amma bir dənə izdən əlavə bizdə burada ətrafda gizlədilmiş əşya var bir şey üçün. Maraqlıdır. Deyən, pişiyin əşyası ardadır burada. Deyəsən, görürəm orada pişiyi şəkil. Qəşəyək pullar. Qəşəyi orada döyüşdürə şeylər düşmənlər. Burada zibil qutusu. Burada ətrafda haradasa heykəl var. Və görürsünüz orada arxadadır. Amma oran mən necə gedəcəm? Yaxşı bir sual. Bu puldur heç. Onu bildim. Və bu zonada pişik heykəli var. Hansı ki pişik heykəl yox. Pişiyin istədiyi əşya var. Maraqlıdır, həmin əşya haradadır, bu zonada da haradadırsa. Evə də girə bilmirəm, bəlkə evdə zatdadır. Haha, mən o pişiyin əşyasını haradan tapım, babat da pul verir ona görə. Həz də neçə dənəsini tamamlasam, bonus da verir yanına. Yox, həmən o pişiyin əşyasını tapmalıyam. Bax, fikir verir buralarda. Kuklanın izi var. Yuxarıda iki dənə əşya var. Burada pişik var. Oy, səhv elədim. Bu duman deyir məni öldürəcək. Yenə duman içinə girdik.
Aha. В этом парке всегда полно кошек. Ты сейчас серьезно? Тогда почему мы все еще здесь? Bu parkda deyə həmişə çoxlu bir şey olub. Ciddi sənə, onda niyə burdayıq hələ də? Yəni, ay Allah, bizim şey, bu ruh xoşlayırmış bir şeyləri. Mən əslində cə mazqı oldum açığı desəm. Kansanerin üstünə çıxıq. Buradan bura. Çıx görüm. Yəqin kırışanın başındadır da o heykəl. Pişik heykəl yox, əşya. Bəlkə də pişik heykəldir, qoy görək. Bu deyil təsadüfən. Buymuş. Bu nədir deyir? Onigavara, Onigavara tapdıq. Ok, Onigavara götürdük. Heykəl, dən, yuxarıda ruhlar var, ruhlar yığa bilərik biraz. Yaxşı çıxmışkən çıxaq da axıra qədər, oradan düşər aşağı. Bu qədəm yol gəlmiş day, yuxarıya, kırışıya. Bu arada bizə yan görə bilər, veriblər. Yavaş-yavaş onlar deləmək lazım olacaq. Kondisionerin üstünə çıxsan, amamıq sudur, sürüşkəndir, başa düşmədim, hə. Nə var burada maraqlı? Aha. Gəlin görüm. Qəşək. İkisini birdən. Digit. Digit bala. Ola bilər bu kukla onları çağırır. Davay onun arxasıca. Dəyən, kukla çağırmışdı bu uğraşları bura. Ah, yuxarıda ruhlar var. Gəlin yuxarı ilə gedək. Kuklanın arxasıca getməyə taparıq fürsət hələ ki. Həl. Gözlə kömək elə mənə. Xahiş edirəm, təmizdə onu. Kukla danışırdı. Demək istəyir ki, o lənətlidir. Onda onu təmizləməliyik. Xahiş edirəm. Necə təmizləyək? Hə, yuxarı, yuxarı yana, yuxarı yana, yuxarı yana. Hə, şiddət gücü, ipso. Aha, kimin ruhudur, bu bacının ruhu. Hə. Çox sağ olun. Kimsə mənim qardaşımı öldürüb bu lənətlə. Kuklaya lənət qoyub. Mən həmişə onun yanında olanda xilas qoruyurdum onu. Amma sonra biz ayrıldıq və mən onu qoruya bilmədim. Sonra da lənət onu öldürdü. Həm də bu dünyada saxladı. Həyatını qaytara bilməzdi, amma ağzından azad olmağını istəyirdim. İndi o azaddır, mən də sülh içində yata bilərəm, ölə bilərəm, yəni gedə bilərəm o bir dünyaya. Hə, sağ ol, öpürəm. Mükafatım nədir mənim buna görə? Hə, qayıtmalıyam bir də geri. Nəsə, deyir ki, məbəddin yanındakı adama danışmaq lazımdır hər şey. Yaxşı, kuklanı qaytarmalıyam. Yaxşı ki, getmədim, hə. Ver görüm. Tutulanıq getmək istəyirdim. Gedək görək. Ayda, o boyda yol düşdük prosta yerinə. Yerə. O boyda yer getmişdik. Nəsə, düşman var burada. Var düşman. Gəldə it qızı it. Təpik vuran qız gəldi, gözlə. Dayan, nə qədəmsiz siz? Siz niyə bu qədəm çoxsuz? Siz az idiniz axı. Siz niyə çox aldınız?
Ola, gəlirik, qaçır təpi vursun. Öl elə. Di get. Di get bala. Aha, ictimai tuvalet, görək nə var burada. Heç sənə, mən nə gözləyirdim ictimai tuvaletdə axı tapmağa, yəni nə istəyirdim. Da, burada bu var, yığ görüm. Getdik. Aha, kuklanı geri qaytarmaq lazımdır. Bir də Tanuki'ni tapmaq lazımdır. Tanuki bu arada Rusiyada sushi şeyi var. Sushi restoranlar şəbəkəsi Tanuki. Səhv eləmirəmsə. Aha, gözlə, gözlə. Biz bayaqki yerdən yıxıldıq, amma bura qayıda bilərik təzdən. Yuxarıda ruhlar var idi. Ruhları götürmək istəyirdim. Da yuxarı çıxmışqan götürmək. Oda ki, yıxıldım bayaq. Özdə çox pis yıxıldım. Ya, haradan hara yıxıldım da yani. Azından indi qayıdaq, daha rahat yolu var imiş. Aha. Aha, aha, aha. Aa, burada quş var imiş. Göyə qaldıran quş. Çıx görüm. Pul, pul, pul. Ay, sağ ol. İndi ruhlar. Aha, ruhlar görsünüz orada yuxarıdadır və 3 dənə. Az deyil, 3 dənə ruh. Onu gördə. Bir dənə risk eləyəcəm. Vso, riskim uğurlu alındı. Narso, yəni bəxtim gətirdi. Aha, bunu necə eləyək onda? Belə çıxır ki, bir dənə risk almalıyam. Və uddum yenə. Hələ ki, bilmirəm çünki o mexanika necə işləyir uçmaq, tutunmaq, nə bilim nə. Çıx görüm. Aha, çarşı bu E hərfini vururam həmişə istifadə üçün. Ona görə məndə keçirir onları o birisi şeyə. Aha, bu da belə onda. Qəşək. Yaxşı ki, bunu gücləndirmiş, indi 3 saniyə uça bilirik. Bu ruhlardan dolu deyir buralar. Hiss elədim, hiss elədim. O tərəfdə pul var. Getdik. Şo, burada da pul. Başqa, bundan sonra. Cındırın səsi heç ləzzət eləmirik. Aha, o tərəfdə də nəsə var. 3 saniyə çata biləcəmmi orada? Çata bilərəm. Hətta yuxarıdakına çatdım, qəşək. Qəşək, yaxşı ki, yüzləndirmişəm. Uçmağı, uçmaq lazımlı şeydir. Bunu da doldur. 15. Bu da belə. Aha, o tərəfə əslində davam edir. Bu nədir belə? Buna bax. Quşdur, nədir? Amma şeylər kimi, rahib kimi geyinib. Budist rahibləri kimi. Gedək belə. Gözlə, məbəd buradadır. Məbədin içində kuklanı aparaq verək. Kişiyə. Ki, burad, sən day bacını xilas elədikdə, sən də xilas elədik. Rəhd ol, get. Rahat öl. Hə, ala kukla. Hə, ela, tapdız kuklanı. Hə, amıq, tapdıq. Al. Çox sağ olun. Vaxt itirməyəcəm. Gəlin, bu kuklanı yandıraq ki, başqa heç kim məhv eləməsin. Əslində, sizin bacının ruhu var idi orada. Başqa bir adam sizi prosta lənət deyib. Bu vaxtda sizin bacınız sizi xilas eləməyə çalışırdı. Necə, necə? Sən deyirsən ki, həmən o... Ola bilməz. Belə çıxır ki, həmişə mənim yanımdaydı. Və mən qorumağa çalışırdı. Amma mən də ondan zibil kimi davrandım. Ayda, çox... Üzür istəyirəm, bağışlayın, bağışla məni. Ümid eləyəm, bağışlayacaq. İndi azadsan, get bacına sağ ol lənə. Lənəti bilən qırandan sonra bu dünyanı tərk elədi. Çox sağ olun hər şey üçün. Bacına təşəkkür eləyərsən, KK deyir. Nəysə, tema nədir? Bu kukla bundaydı, kuklan saçı uzanırdı öz-özünə. Aha, pul verdi 5000.
750 de ruh verdi. 485 burada. Hani bəs çatışmayan ruhlar. Hə, ruh bunu kuklası var imiş. Kuklası saçı zadı uzanırmış. Bu adam da qorxub kukladan, tullayıb onu. Tullayandan sonra bunu maşın vurur, öldürür. Sən demə kuklanın içində bunun bacısının ruhuymuş, bunu qoruyurmuş. Kuklanı atıb deyə kimsə bunu lənətləyib sırası da. Və kukla yanında olmayıb deyə lənət öldürüb bunu. Yəni belə, belə işlər. Mənə lazımdır yolda Tanuki tapmaq. Tanuki tapmaq bir kənara məbəd. Bu arada 500 qızıl attım. Mənə xəritədə bir dənə məbəd işarələndi belə. Bu nədir? Ayaqqabı. Sachiko heykəli. Yaxşı, Sachiko. Sachiko heykəli. Sachiko heykəli götürdük. Gəl burada telefonla köçürmə eləyək ruhları. Bən balansa köçür də ruhları, zəhmət olmasa orada. 7000 xal, uyda 3800 ruh. Bir dənə səviyyə artmalıdır məncə. Aha. Sən 10.000-dən çox ruh ötürdün artıq. Çox azdır bu. Demək olar ki 5%-dir. Xeyli iş qalıb tələdə. Çox sağ ol motivasiyan üçün. Aha, səviyyə qalxdı zor, elə istədiyim də oydu. Səviyyə qalxdı da, amma bu səviyyə ilə mən nə artıracam? Ruh əmməyin sürətini artır. Yeri yıxılanların zərbələrinə daha 10% artır, yaxşı. Lazım olar deyir. Ah, maksimum canım da artdı. Yaxşı. Bura getməliyəm. Burada nəsə bir heykəl var. Sürətli teleportumuz var. Da, bir şey danış. Davay, davay, davay. Bu Onigavaram var. Sattım sənə, getdi. 3 tane də Katashiro verdi bizə, sağ olsun. Vsyo. Kayf. İndi 23 tane Katashiro'muz var. Katashiro bir yana, Katashiro bir yana. Bu var bizdə. Bir dənə buranın yanına gedək. Bir də burada nəsə var, ey. Bəlkə bura gedək. Gəlin bura gedək. Burada bir dənə əşya var tapmadığımız. Əşyanı tapaq. Pişik üçün. Görək nə əşyasıdır elə. Mən əslində maraqlıdır Yapon mifologiyası, Yapon atributikası, mədəniyyəti. Ona görə istəyirəm pişiyin dediyi əşyaları tapım. Sadəcə yaxşı bir sual. Burada ruh da var bu arada. Mən bu əşyanı harada tapım? Əbtər burada. Bu nədir? Vazadır da. Kokeşi. Kokeşi vazası. Qəşəng. Aha, buraların ruhunu təmizləməmişəm deyə hələ girə bilmirəm buralara. Yaxşı. Gəl ora getdik. Bir dənə bura gedək. Magatama verəcək bizə bu. Gəl bunun yanına sürətli keçid eləyə bilmirik. Yox, eləyə bilmirik. Gəl eləyək bunun yanına keçid. Oradan da gedək yan görə bilərə. Mən istəyirəm ki, sahədəki bütün yan görə biləri keçək. Ondan sonra davam eləyək sujet xəttinə. Yaxşı ki, bunu da sataq bir şeyə. Sat, kakeşində sattım sənə. Getdik. Tak, işarə bu tərəfdədir. Yeməyimiz var, var. Bəs doludur, polnudur. Ona bax, hansısa ruhları ora yığıblar. Bunlar bir oxu ölürlər abi bu arada. Aaa! Olmaz el eləmək. Yenə ruhlar çəkirlər. Olmaz el eləmək. 95. Deyəsən onları xilas elədik. Məncə də xilas elədik.
Basıb aparırdılar onları, fikir verdiniz. 96-95. Xeyli ruh çəkdi ya bu arada. Prosto oxlarımız getdi çoxlu. Birini də arada itirdim. Əyib yox, doldurarıq. Aha, buralarda maraqlı pişik heç. O tərəfdə ruhlar var, iki dənə. Arada. Araq küçərdim yoxsa nədir mi? Nəsə Sibu üçün deyə çox boşluqdur buralar, səhralıqdır. Öl amıq. Ayda, mən heç cür çatdıra bilmirəm, yəni tuta bilmirəm momenti, nə vaxt ki bunların növəsi açılır. O baxımdan çox narahatdır əslində. Aha, yuxarıda quş, ruhlar. Nəysə, oyun deyək konkret sən hələ çox az ruh yığmısan. Hələ xeyli ruh yığmalısan. Bu arada fırana fırana gəldik burada pişiyin əşyasının yanına tapmağına. Doldur yeməyini canlı. Bu nədir? Nə istəyirsən? Mən düşünmürəm ki mamam heykəli tap görə bilir. Nə? Nə heykəli, nə maması. Aha, növbəti əşya buralarda dardaçı. Çıx görüm. Kırşada. Görünür ki elə. Oy da başım fırlandı. Allah, nə bərəkətli zdaniyadır. Qalxırsan, qalxırsan qutarmır. Heç düz yerə gəlib çıxmışam mən. Ha. Allah, pişiyin əşyası. Bu nədir? Kenka Kisero. Siqaret çəkmək üçün turbuşka. Tabak çəkmək üçün. O tərəfdə ruhlar var, o tərəfdə ruhlar var. O tərəfdə oğraşlar var aşağıda. Bu nədir? Burada bunu təmizlədik. Əslində uğraşı stilsini öldürə bilərəm. Oturublar ya, ona skamikada zaten oturublar sakitcə. Bu belə. Orada oturan heç xəbər olmadı, ona bax. Aha, it də var. Gözləyin, gözləyin, gözləyin. İtə yemək verim sonra. Hə. Al yemək. Sağ ol yemək üçün. İndi mənə yenə pul qazıb tapacaq. Möhtəşəm, çox super, çox super, hə. Gözəl, çox gözəl. Əslində elə deyir, burası mən indi özümdən bəzirəm də. Belə deyim də, bunların yeməyinin qiyməti 200-250-dir, bunların özü də verir 600. Hər halda xeyirdəyik. Aha. Aha, it qızını öldürə bilər yəsində, oturmasa. Bu da belə. Burada bir dənə doğraş var. Aha. Vaxtım yoxdur sənəm burada uğraşmağa türklər demiş. Uğraş. Bu da belə. Bu da belə. Başqa. Qabaqda ruhlar var. Bir də adam var. Gedək. Salam mələk. Çək görüm. Burası tələsməmək lazımdır.
momenti tutmaq istəyirəmsə. Bu belə. Qaydaq. Qaydaq işarələnən yerə. 2 dənə pişik əşyası tapdıq. Ya 2 dənə ya 1 dənə. Nə qədər tapdıq? Bu arada bu nədir xəritədəki yumru işarələr? Bunlar. Tengu. Aa, quşlar. Uçan quşlar. Göydəki. Yaxşı. Oh. Pul. Xeyli pulumuz var. Nə qədər pulumuz var? Göstərmir. Oh, nənəmin zontikidir. Nənəmin xüsusi zontiki var idi. O yokay oldu və qaçdı. O Karakasa Kodzoydu. Köhnə zontiklər və adi alətlər yokay ola bilir bəzən. Yağış yağında o buralarda görünür. Amma mən görəndə qaçır məndən. Bəlkə onu adi zontik eləyə bilərik təzdən. Gecdir, yox, gec deyil. Biz onu kömək eləyərik. Nəsə, yokay deməli yaxşı yokaylar da var, pis də və Karakasa Kozo var. Karakasa Kozo'nu tap deyir. Buralarda aradasa zonada da. Park. Karakasa Kozo. İtlərə bax, hə. Nəsə, gözlə. Salam. Nə istəyirsən? Al yemək verim sizə. Al sənə yemək. Gözlə arxadakı yetimə də verim də. Baxma. Al. Bu da sənə. Pisok qəpiklər gəldi mənə. Nəsə evsiz heyvanları yedizdirik deyə bizə xal verir. Pul verirlər. Ümid edirəm ki, nəsə bir xeyri olacaq başqa bunların puldan başqa. Çünki bunun pulsun eləmirəm, mırt eləyirəm. İçəridə hansısa əşyə var? Yox. Zato o tərəfdə nəsə var, bax. Hə, pişik heykəli. Yəni çoxlu pul. 3000 var, 4000 var mı? 3700. Təxmini 3700 verir hər dəfə. O tərəfdə də ruhlar var. Gedir ruhları da götürək. Xeyli ruhlar var. Böyük bir yerdir. Nəsə bina tikintisinə oxşuyur. Tikilməli imiş, amma qalıb. Bəs ətrafını elə hörüblər ki, binalar, şey, nədir bunu, nədir divarlarla. Elə bil türmə zaddır. Tak, o zontik hanı kasaka nə bilim nə. Nədən adı? Karakasa Kozo. Gəl, Karakasa Kozo. Ona bax, Karakasa Kozo. Nəsə deyir, dayan və vaxt tap. Ha, bu tullanır. Sonra dayanır. Dayanan moment mən bunu tutmalıyam. Gerək artırardım ya, oturan vaxtı gəzməyi. Davay, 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 qəşək. İb so. Magatamamı götürdüm. Zontiki də götür. Getdik. Həm magatama aldıq, həm hal qazandıq, həm... Hal yox, hal. Pul. Oy, sağ olun, əmi. Nənəmə verəcəm zontika qaytaranda, evə gedəndə. Nəysə, nənən sevinəcək, hə. Zor, qırıl. Hə? Ay Allah. Nə düşünürsən? Sən qorxulusan, adam. Gəl sənə sığallayım, yaxşı. Nə olur, sığallayanda nə olur? Bunun ətrafının niyə belə işıqlıdır, mən bilmirəm. Yemək istəyir, yoxsa nə istəyir, yoxsa düşüncəsi var. Nə düşünürsən? Sığalla mən, sığalla, sığalla. Ha, sığallayım. Olmur axı heç birinizi sığallamaq, hala. Ha, deməli hamısına yemək verməsək də olar, ha? Bəziləri prosta sığallanmaq istəyir. Nə düşünürsən?
Sen korkulusan, dur. Us buradan. Burada ruhlar var. Orada da pişik. Ну, хоть с этим разберись. Aha, hara girdim mən? Bu yuxarı hara çıxır görəsən belə. Hop. Çıxaq belə. Buradan çıxmağa yer var arası. Aha, buradan bura çıxa bilirik. Buradan da bura. Getdik. Deyəm, bizim səviyyəmiz qalxmayıb təsadüfən. Yox, qalxmayıb, təəssüf ki. 2 dənə də maqatamamız var. Buradan sonra hara gedirik? Buradakı yan görəvləri keçdik. Bir dənə burada yan görəv var. Gəl bura teleport olaq. Ola bilirik? Yox. Bura ola bilirik. Bura ola bilirik. Bura ola bilmirik ki. Ola bilmirik, yox. Gəl bura olaq. Getdik. Bir dənə də yan görəv keçək, gedək. Aha. Gözdə. Gözdə, gözdə. Bir dənə işarə qoyaq. Bir dənə də burada bu heykəl var. Heç bunu heç dəyməmişik. Burada bir dənə heykəl var. Buralarda xeyli şey qalıb. Yaxşı ki, qayıtdıq. Buna baxın, hələ burada nəsə əşya var. Açmamışıq da oraları. Bunu geri açaq. Ki, buralar təmizlənsin. Gəlin, biz siz necə eləyək? Belə gedək. İt, it heç. Da nəsə əşya, hə bu şeydir. Xaldan verən. Xal yox, bu yaşıldan verən. Hə, nə olub? İllər əvvəl mən burada işləyirdim təmirçi kimi. Fəhlə kimi. 4-cü mərtəbədə digər otaqlarda naz otaq var idi. Soruşmaq istədim ki, niyə, amma soruşa bilmədim. Sonra mənə dedilər ki, Rosta yox oldu. Heç kim onu tapa bilmirdi. Çox qəribə bir şeydi əslində məndən soruşsan. Narim indi. Divardakı səs. Hə, indi girə bilirik. Gir. Əslində maraqlı misiya. Rabocii qəvəril imenə ətət etar bu stranlı. Səm yəbə nikəqdə səbə nəzəşəl. Əslində maraqlı missiyalar var. Bilirsiniz niyə? Hər bir missiya hansısa Yapon əfsanəsi ilə bağlıdır. Yəni hamısı hansısa bir əfsanəyə göndərmədir. Buna görə tövsiyə edirəm ki, baxarsınız, görəsiniz. Əgər rusca, ingiliscə oxuya bilirsinizsə oxuyasınız əlavə materialları. Bas düyməni. 4-cü mərtəbə. 4F. Getdik. Kamera. Давай тут походим. Вдруг найдём что-нибудь. Deyə gəl biraz burada gəzəbək nəsə tapdıq. Gəzək də bura gəzək. Girib. Bu divar nəsə qəribədir. Məncə də qəribədir. Oh. Yokai. Yokai. Nurikabe. Nurikabe. Наверное, это он спрятал комнату. Yəqin ki, otağı gizlədib. Nə qəribə bir şeydi ala. Yekə göz. Maqatamı götürdü zor. Gəl baxaq görək nə var onun içində. Kişinin qeydi. Aha. Aha. Hətta təsəzə dörnəy məyəkən Nəysə, adamın gündəliyidir, şəkil gətirib evə. Şəkili bura gətirib. Nurikabe yoxdur qapıdakı. Может, потому что он любил женщину с картины? Что это? Şəkil. Otamara Okio. Kitagawa. Tema nədir? Bu şəkili evə gətirib deyə evdən qovublar onu deyəsən. Nəsə belə bir şeydi. Ona görə atelə gəldi bura qalmağa. Atelin yiyəsi deyəsən. Gəldi bura, içəri girdi, yıxıldı, yatdı, duranda gördü ki, qapı yoxdur. İçərdəki yokay var idi axı, qapını gizlədən. O gizlədib qapını. Adam da burada qalıbdı, sonra da duman gəldi, hamısını apardı, məhv elədi.
Gördünüz de ne oldu axırı. Getdik, söz buranı tamamladıq. Çöldeki işçi ilə danışaq. Görək nə deyir. Birinci mərtəbə. Yəni başqa heç bir şey yox idi onu seçərdə. Zato bir dənə də Matagama götürdük. Zato indi səviyyəni artıranda şap-şap gedəcəyik. Artıra-artıra. Buradan gəlmişik. Çıx görək çölə. Hələ kişi də bizə xal verəcək gözdə pul. Alay dayday. Nurikaba gizlədi bir şotağı. Onun yolda içərdə itmişdi də elə ona görə. Haa, Yokaymış arxada olan deməli, yaxşı. Maraqlı, çox sağ olun öyrəndiyiniz üçün, yoxsa elə burada dura-dura qalardım. Magatama. Nəysə, çox maraqlı hekayidir. Öyrəndik ki, Yokaylar həm yaxşı ola bilir, həm pis ola bilir. Pis dediyim, konkret oğraş ola bilir bəziləri. Aha, buralarda mağaza falan zırt-pırt. Gəlin birinci bura gedək. Sonra buradakına gedək. Çünki o heykəllər bizə lazımdır. Ay, yox, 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 səhv elədim. 31 metr. Yemək. Orada da yemək vardı gözdə. Ay, o yemək deyilmiş, elə bildim sumkadır. Nə, bura, bunu təmizlədi axı. Ay, mənim səhvim. Bu parlaq yaşıl olmalıdır bu istifadə olunmamış olduğunu göstərmək üçün. Bunun üstünə çıxa bilərəm, azından belə faydası dəysə mənə. Düzdür, bura dumanlı sahəyə girişir. Amma azından buradakı ruhları götürdük. Düşmən zadı yoxdur ki, birdən risk çıxar, qorxudar. Oh, pul. Da nəsə var, başqa? Yox. Gir, gəlin bir dənə bu ruhları da transfer eləyək, aşağıda nəsə var götürüm görək. Hansısa əşyə var aşağıda. Ötür, 3200 xal. Azdır, amma xaldır da, yəni yenə də. Hoppa. 14000, götür onu. Edin qoyduğu şey, hissəs yazısı. Qəşək səviyyəmiz artdı. Aha, nə eləyə bilərik burada? Düşmənin nüvəsini çıxaranda can artırır 10%. Daha sürətli can, ruh əmmə, belə deyim sizə. Burada nəsə varmı? O xatanın sürəti 2 qat artır. 7 dənə əşya. Götür, 7 dənə götürə bilək. Burada da 10. Əşya yığmaq lazımdır, əşya bizə lazımdır. Aha, burada ruh var. Götür. Kimsə kiməsə xəyanət edilmiş, orada ruh onu deyir. Deyən, biz ara gedirdik, bab şeyə. Orada yemək var. Deyənin, gəlin belə eləyir, ruh muh falan çox axtarmayaq, eşələnməyək. Ruhu mən videodan kənar da axtara bilərəm. Və ya canlı yayım açıb prosesizlə söhbət eləyək. Yerdə ruhları falan hər iki qoyaq kənara. Burada nəsə var? Yakitori. Yakitori, yaxşı. Bu tərəfə getməliyəm, mələ onsuz da. Ay, bu yox. Ay da, oxlarım da yoxdur. Oxları doldurmaq lazımdır. Oxlar çox güclüdür. Ona yerdə çox azdır. Azdır. Az yox, az. Oxları onda mağazadan almalıyam. Mağazaya girib alarıq. Yol üstü mağaza görsəm, girərəm. Buralarda nə var? Aha. Gedək. Düzmü gedirik? Hə, işarələnən yerdən uzaqlaşırıq əslində. Bu qırmızılar da alovla atdığımızı doldurur. O alovla atdığımız çox güclüdür əslində. Onu hər şeyə istifadə eləmək olmaz. Ancaq seçilmiş və güclü rəqiblərə. Halbuki hələ güclü bir rəqib çıxmayıb qarşımıza.
deyim ki, "Aa, tərrətsin məni." Yox, elə şey hələ ki yoxdur. Nə düşünürsən? Yemək sən alasa yemək verim. Maraqlı deyin, itə bir dəfəndən çox artıq yemək versəm nə olur? Yenə pul tapır yoxsa? Hə, biraz oynayaq deyir. Dur, qırıl burada, nonsu da oynayıram. Aha, burada bu var. Bunu dağıdaq. Bir dənə bunun nüvəsi hardadır? Aa, çox pis yerdədir nüvəsi bunun. Davay. Qəşək. Ayaqqabımı itirdim, zat kimsə deyir orada. Aha, gəlir mənə təpi vursun it qızı, bax. Öl elə. Gözlə, üçünü də birdən çək. Qəşək. Aha. Gəl bura. Hop, getdi. Elə qəşək xırt səs çıxır ki, elə bil belini qırır onların. Aha, burada da ruhlar əmdik. Gedək. Bu nədir burada yekə? Burası da daşlar. Aha, aşağıda şey var. O niyə yerin altındadır oradakı məbədin girişi? Qəribədir. Burada bir dənə yemək. İndi onsuz da yemək daha çox daşıya bilirik. Yenə yaxşı ki, yemək xarab olmur istimizdə. Bəzi oyunlar var, məsələn survival oyunlarındakı yemək xarab olur. Amma o məlum məsələdə survival janrında oyunlar üçün normal deyil şey olmağı. Aha, nəsə, 2060 yaşı falan nəsə o haqdaydı. Qarpız. Düşmən ruhu var orada. Kimdir bu? Kimdənsə nəsə əşyə uğurayıblar. Və bu bizə missiya verəcək yəqin ki gələcəkdə, amma indi vermir çünki ya səviyyəmiz çatmır, ya sahəni açmamışıq. Yəni mənə elə təxmini gəlir də prosta. Yaxşı, problem deyil. Orada düşmənlər var. Orada yox, elə buradaymış. Oh, oh! İt qızı, it. Digit. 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 Lazım idi sənə qışda morojna? Sistemə bozardı hələ. Hə, deyir, daha yaxşı ola bilərdi. Deyir, yaxşı. Yaxşı. Getdik. Hə, deyir, nə qədəm dilər hə bunlar. Ruhlar nəzərdə tutur. Pis mənada demir də, yəni. Bu nədir, bilmirəm. Arada eləyirəm bunu, yəni. Aha. Ruhları kimsə bağlamışdı. 700 dənə ruh. Qəşək. Qəşək, qəşək. Qəşək yox, möhtəşəm. Aha, orada düşmən gəzir. Mən işarələdiyim nöqtə burada 27 metr o tərəfdədir. Mən evə getmək istəyirəm. Sən kimsən? Aha, bir dənə deşi açılıb, hamını bir yerə çəkən. Ona görə evə gedə bilmirəm, ona görə. Aha. Qonşu evdə qara deşik. Gəl bir baxaq görək. Bəlkə bizdə çəkdi orada. Qorxma, uşaq. Nəsə düşünərəm, deyir. Yaxşı. Nə var burada? Heç. Aha, nəyi nəzərdə tutur qonşu evdə? Nə bir tanə.
Gedek daha bir ev missiyası. Hoppa. Ama deyir, məşhur yerdir deyəsən bura. Oha, hamısını həqiqətən də çəkdi. Gəl biz də girək. Hə, olmadı. Ha, deyir görünür ki bunları da deşik doldur, çəkir. Dipsio. Bu da belə getdi. Gel gedək görək. Görək nə var, nə baş verir evdə. Aç görüm. Evin içində indi Fox Fox göstərəcək bizə ruhlar. Oo. Bu nə zibil xanadır. Orada o qapın arxasında. Qapın arxasında nə olub ki? Buna bax. Oo, bu nə zibil xanadır. O bizlə məzələnir. İşarələri istifadə elə ki onu oradan çıxarasın. Dın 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 dın. İbdən belə. Aha. İçinə bəhməz qaçdı. Yemək. Bu nə dala? Bu niyə belə zibil xanadır bura? Gel burada da bir tane peçat. Yuxarı, böyre, bir de o başa. Yuxarı, böyre, belə, bir de o başa. İşarəni vur. Getdi. Hara getdi o? Tuvaletə mi girdi? Bu ne de? Ha. Aşağı, yuxarı. Aşağı, yuxarı, belə, belə, belə. Düzmə elədim, hə? Aha, yenə getdi. Deyəsən, yuxarı getdi. Məncə də, yəni yuxarı yer qoyublarsa. Yemək, fənər. Bu nə də? Kərtənkələ. Oyuncaq yığırıq biz. Yuxarı, aşağı, dairə. Yuxarı aşağı yarım dairə daha doğrusu. İbdən belə. Bəsdir da görün. Hara qaçırsan. Nə getməyə yer yoxdur. Bura hər şey mənimdir. Hər şey. Mənimdir. Ölmüsən day, sənin nədir? Sən daxil. Anax sana baxlava bax. Pişik zada mə sənə. Yenə qəşək qız olsaydın deyərdim, hə? Ama belə bir dənə hansısa dayday mənə deyirsən mənimsən. O bizə yuxarıdan baxır. Pox yiyir. Birinci bunu öldürmək lazımdır. Çünki bu atır. Bomba falan atır. Heç sərf eləmir mənə. Deyək biz indi onlara heç nə kömək edə bilməyəcəyik. Ruhları nəzərdə tutur. Birinci o xiyarla dalaşmaq lazımdır. Aha, qəşək. Öpürəm səni. Öpürəm. Aha, bir dənə varımı izlədi, o da getdi. Bu növə çıxarmağı gərək yenə sürətləndirək. Çünki konkret lazımlı şeydir. Uuu, nə qədəmdilər ə bunlar. Oxun biri getdi. Of, madəydi bir dənəsi. Oxun biri getdi hara? Yenə dəymədi. Xal gəldi amma başa düşmədim. Bu nədə atır mənə?
Neyse, neyse danışır orada. Gəlin yeməkdən doldursun canı. Evet, problem deyil. Yəni bu oyun nəzərdə tutulub onsuz da ki tez-tez can istifadə edəcəksən, yemək istifadə edəcəksən. Konkret aim güclərim hamısı batıb da yəni. Bir dənə də belə. Başqa. Pis deyil, indi isə əsas rəqib. Hanı əsas rəqib? Hə, danışmaq. Hər şey mənimdir, mənimdir. Ətrafda hər şey ancaq mənimdir. İtə belə ancaq, itə belə, yəni ancaq düşündüyün tək şey var. Yuxarı yarım, yox, yuxarı tam dairə. Yuxarı tam dairə. İyi enerji. Diqqət bala, yəni ki bunları verəcəklər də mən. Şo, son moment götürdüm. Şo. Huh, deyir, bacardıq. Hə, demişdin, hər şey eləyəcək. Də yən də, olan mənə olur. Bunu aça bilmirəm. Çox qəribədir ki, bəziləri öləndən sonra da özlərini belə sahibkar kimi aparır. Deyir, hə, amma elələr həmişə sonda eşinə ilə qalır. Bu arada bir növ insanlar var ki, sahibkar insandır. Yəni, fikirləşin ki, karapqanı belə tullamır. Yəni, hansısa yeməyin karapqasını belə tullamır və evi ancaq zibil yığır. Əşyalar ara getdi, bəs. Bilmirəm, amma izsiz tozsuz itə bilməzlər. Yəni ki, başqa yerə teleport olublar. Yəni ki, bu əşyalardır, elə qaqras. Vəsio, 7000 meyka 1000 dənə də xal verdi. Всё. Всё, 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 всё. Gedək indi əsas missiya, süjet xəttinə. Harda da dünyanın o bir başına gedək bura. Gedək bura, gedək bura. Amma artıq növbəti bölümdə məncə. Hə, məncə artıq bölümdə, növbəti bölümdə davam eləyə bilərik əsas süjet xəttinə. Növbəti bölümdə gəlirik. Buranı açırıq. Buranı açandan sonra yəqin burada ətrafda yeni missiyalar gəlir. Yeni missiyalarda keçirik. Və gəlirik bura. Buradakını açırıq. Sonra da bura gəlirik. Süjet xəttinə. Çünki aha, ölüm labirinti. Çünki tez keçməyin mənası yoxdur. İstəyirəm ki, bizim oyuncu güclü olsun. Gözlə, bunu şəhərən səhv qoydum. Bunu bura qoymalıyam. Amma daha öncə pişiyin yanına gedim. Pişiyə əşyalarını verim. Bizə nəsə əşya verəcəkmiş pişik. Verəcəkmiş. Hə, bə gördünüz, bunu verdim. Ha, yox, bir dənəsində satmalıyam. Bir dənə də əşyə tapmalıyam ki, pişik mənə bonus versin. Nəysə, sağ olun, burada sizinlə sağollaşıram. Növbəti videolarda görüşənədək.